Ermənistan hələ indi təslimçilik və ağrılı güzəşlər arasında düşünməyə başlayıb. Publika.az xəbər verir ki, İravan, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin imzaladığı atəşkəs razılaşmasını sensasiya adlandırır. Razılaşma paytaxtda fırtınaya səbəb olub. Erməni xalqı 24 saatdan artıqdır ki, şok vəziyyətindədir. Qarabağdakı əhəmiyyətli ərazilərin işğaldan azad edilməsi, ən əsası Şuşanın azadlığı üstə gəl. Nəhəng insan ikiləri Ermənistanın xəyal etdiyi sonluq deyildi. Ermənistanda istimai rəy indi son dərəcədə qütblüdür. Bəziləri hazır ki, baş naziri günahkar hesab edir, onu milli maraqlara xəyanət etməkdə günahlandırır. Bəziləri isə keçmiş hökuməti, əhali və ordunu aldatmaqda ittiham edir. Bildirilir ki, müharibə başlayanda hakimiyyət qalib gəlməyə mümkün olacağına ümid edirdi. Lakin bu baş vermədi və sonda Ermənistan ağır kapitulyasiyaya uğradı. Baş nazir Nikol Paşinyan öz növbəsində müharibənin qasılmaz olduğunu bildirir və məğlubiyyəti zəif ordu ilə əlaqələndirir. Erməni siyasi analitik Vigen Hakopyan isə Madrid prinsiplərinin lap əvvəldən masada olduğunu və sülh yolu ilə həllin müharibədən əvvəl mövcud olduğunu qeyd edir. Onun sözlərinə görə sülh yolu ilə həll prinsipləri kapitulyasiyadan daha yüngül nəticələr doğura bilərdi. Qeyd edək ki, Rusiya, Ermənistan və Azərbaycanın liderləri Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyan Qarabağda atəşkəsə dair birgə bəyanat qəbul edib. Rusiya Federasiyası Prezidentinin verdiyi açıqlamaya görə Dağlıq Qarabağda tam atəşkəs 10 noyabrda qüvvəyə minib. Erməni tərəfi bir sıra ərazini sülh yolu ilə işğaldan azad etməyə məcbur edildi. Beləliklə, Kəlbəcər rayonu 15 noyabr, Ağdam rayonu 20 noyabr, Laçın rayonu 1 dekabr tarixinə qədər Azərbaycana təhvil verilməlidir. Döyüşlər zamanı işğaldan azad olmuş bütün ərazilər Azərbaycanın ərazi bütövlüyünə daxil edilir. Bununla yanaşı Dağlıq Qarabağın Ermənistanla əlaqəsini təmin edəcək və eyni zamanda Şuşaya toxunmayacaq Laçın dəhlizi 5 kilometr enində Rusiya sülh məramlarının nəzarət altında qalır. Rusiyadan gələn kontingent də Qarabağdakı təmas xətti boyunca yerləşdiriləcək. Sülh məramlı kontingentin yerləşdirilməsi 5 il müddətinə nəzarət olub. Razılığa əsasən, sülh məramlıların məndatının daha da uzadılması yalnız münaqişə tərəflərinin razılığı ilə mümkündür. Nəzərə olaraq, Azərbaycan 5 ildən sonra Rus ordusunun geri çəkilməsini tələb edə bilər.